Aprelinin içində gözlənən hava proqnozu açıqlandı. Milli Hidrometeorologiya Xidmətindən ilkin xəbərə əsasən Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə ara bir yağıntılı olacağı gözlənilir. Gecə və səhər yarımadanın bəzi yerlərində ara bir intensivləşəcəyi ehtimalı var. Güclü şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcəyədək isti, gündüz 6-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm cıvəstonu olacaq. İspituba 70-80% olacaq. Azərbaycanın rayonlarında havanın bəzi yerlərdə ara bir yağışlı olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayır-ayır yerlərdə intensiv olacağı ehtimalı var. Bəzi yerlərdə ara bir duman olacaq. Qəb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Rayonlarda havanın temperaturu gecə 3-6 dərəcə istidir, gündüz 10-13 dərəcə istidir. Dağlarda gecə 3 8 dərəcə şaxda gündüz 0.3 dərəcə şaxda olacaq